İbrahim Borçalı dünyasını dəyişən oğlundan danışdı. Kanala abunə olmağı unutmayın. Müğənni İbrahim Borçalı rəhmətə gedən oğlu Rəhimlə danışıb kövrəlib. Axşamaz xəbər verir ki, rəngarəng səhər verilişinə qonaq olan ifaçı övladını tez-tez yuxuda gördüyünü deyib. Kaş subay olardım, ailə qurmazdım. Yaşadıqlarımı da yaşamayaydım. Bu acını qəbullanmayacağam. Bu il 4 ili tamam olacaq. Amma elə hiss edirəm ki, sanki heç 40 gün keçməyib. Deyirəm, gülürəm, evdə də rola girirəm ki, qızım, xanımım inciməsin. Giləylənirəm ki, bunu alacaqdınsa niyə verirdin? Yuxuma çox girir. Son vaxtlar yuxuma gəlib deyir ki, ata az iç. Son günümə qədər bununla barışmayacağam. İbrahim Borçalı bildirib ki, övladının vəfatından sonra biznesdə batıb. Hər şey batdı getdi. Heç nəyin yiyəsi olmadıq. Heç vecimə də deyil. İnsan hər şeydən doyarmış. Yaşamaqdan da, həyatdan da. Qeyd edək ki, müğənninin oğlu Rəhim avtomobil qəzasında faciəvi şəkildə dünyasını dəyişib.